Kanalımıza müraciət edən Nazim Əhmədov bildirir ki, övladı Aysel Məhərrəmovanın ölümündən xeyli müddət keçsə də nəticə əldə edilməyib. Onun sözlərinə görə qızı övlad dünyaya gətirərkən müəmmalı şəkildə vəfat edib. Hadisəni həkim səhlənkarlığından qaynaqlanan cinayət olaraq qiymətləndirdiyini deyən vətəndaş adiyyatı qurumlara və televiziya kanallarına olan müraciətlərinin də nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Aradan bir xeyli müddət keçib və bu müddət ərzində mən demək olar ki, dayanmadım evladımın haqqını tələb eləmək üçün. Demək olar, bir neçə adiyyatı qurumlara müraciət eləmişim. O cümlədən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə, Vitse Prezident Mehriban Əliyevaya, Daxili İşlər Naziri Vilayət Eyvazova, ondan sonra Ədliyyə Nazirliyinə, Milli Məclisin sədrinə, bir neçə deputata, Qənrə Paşayevaya, ondan bizim Laçın rayonunun deputatı Mahir Abbaszadiyə və bir neçə saymaqla bu demək olar ki, qutarlı çox. Mənə bir ata kimi, mənə bir qane edici cavab verilmir. Oradan işi araşdırılması üçün yönəldilir baş prokurorluğa. Baş prokurorluqda məhkəmə tibbi ekspertizasının verdiyi rəyi əsas götürürlər. Halbuki mənim də narazılığım odur ki, mənim evladım sərbəst halda gedib, mənim evladımın heç bir problemi olmayıb. Sadəcə olaraq anası ilə gedib xəstəxanaya. Xəstəxanaya daxil olandan sonra təsəvvür edin belə bir, bəlkə də bu təsadüfi bir hadisə olub ki, anası Güllü xanımın yadından nəsə çıxıb qapçıya xahiş edib ki, get telefonumu ver qızımdan, sənətin yerini soruşum. Soruşub qız sərbəst cavab veribdi bu. Yəni, burada böyle bir faktdır da bu. Bundan 20 dəqiqə sonra hadisə baş verir. İndi təsəvvür edin ki, ikinci mən dönə-dönə bu müəmma sözünü işlədirəm ki, burada cinayət ortadadır. Prosto bunu yönəldirlər başqa səmtə. Örtbastır olunur bir cinayət. Hə, deməli, mən orada ana ayrı, 20 dəqiqədən sonra həkim düşür. Həkim düşür yerə. Kemal Atakiyev Abşeron Mərkəzi Xəstəxanasının baş ginekoloq olubdur. Düşüb yoldaşıma deyib ki, qızınızın evladı olubdu, yaxşıdır. Bir ata kim mənə qaranlıqdır. Mənim evladım burada Binəqədi rayonda uçotda olub, doğum şöbəsində. Nədəndirsə, bu Meytabadda yaşayır qızım. Biz burada yaşadığımıza görə bura gələsiydi. Həkimi danışılıb, həkim onun bütün səhhətini yoxlayıb, hər şey yaxşıdır. Oranın bir sahə həkimi bunu evindən zəng eləyib çağırdır, 10 gün qalmış. Yəni, bu mən fikirləşdiyim qədər bu bir cinayət. Çünki öz həkimi qalır bu yanda. Bunun bütün problemin bilən, bütün yoxlayan həkim. Qızımı nədənsə Kemalı Atakiyevan üstə yönəldir. Bizim harada YouTube kanallarında baxırsınız orada bir dənə bu insanların da uşaq ölümü var. Araşdırsanız görərsiniz, başqa nə örtbastır olub bilinmir o. İndi mən də ki, bir-iki dəfə Həfsələmi nətər deyim, gedib ki, deyirəm ki, Allah mənə səbir versin, gedim bir maraqlanım, görüm. Bu insan niyə mənim, bunun marağı nə olub ki, uşağımı yönəldim Abşeron Mərkəzi Xəstəxanasına. Bu yoxdur, biz elə bil eşidəndə qaçır, çıxır, gedir, cavab vermir. Bu birinci müəmmadır, ikinci bir müəmma. Deməli, həmən dediyim vaxt, 20 dəqiqədən sonra, 20 dəqiqədən sonra üzr istəyirəm. Doğuş üçün xəstəxanaya daxil olan təxminən bunun bir 3-4 saat vaxtı olub. Deməli, burada hadisə nəcür olub. İğnəni vurub uşağı ölümcül vəziyyətə salıblar. Salıblar, uşağı da hansı yolla qutarıblar, o hələ bilinmir. Onu ciddi cəhdlə örtbastır eləyirlər. Çox ciddi cəhdlə örtbastır eləyirlər. Düşüb həyətə Kemalə xanım, Kemal Atakişeyeva. Düşüb yoldaşıma deyib, uşaq olub gedə bilərsən. Bircə dənə orada bir dənə. Bir dənə hadisə baş verib. Bunun böyründə bir xadim olubdu. Oranın işçilərindən. Bu aralaşanda yoldaşıma deyib getmə. Bəlkə getməyəsən. Hadisə baş vermiş imiş. Bu yoldaşım narahat olubdu. Deyib sən Allah nə baş verir? Bu duruxufdu. Deyir yox elə belə dedim bəlkə getməyəsən. Bu düşür Kemalənin arxasınca. Yoldaşım. Qapıda çağırır deyir ki uşağıma bəlkə bir şey olubdu. Deyir yox narahat olma. Heç bir şey olmur. Deməli, cinayət gizlənibdir. Amma ki, indi soruşuram, deyir, haradasa bunda bir təşviş var idi bu həkimdə. Təşviş var idi. Ondan sonra, deməli, birdən gəlib bura çatandan sonra yoldaşıma zəng edirlər ki, uşağına dava dərman lazımdır, qayıt bura. Qayıdır, gedir ki, yox, orada başlayırlar, yox, uşaqda narahatçılıq yaranıb.
o uşaq koma vəziyyətinə düşübdü. Bizi içəri buraxmadılar. Orada xüsusi mühafizə çağırıblar. Mühafizəni çağırıblar. Biz maraqlana bilmirik ki, bizim evladımıza nə baş verir içəridə. Bizi təzdən təsəvvür eləyin ki, 16 litr bizə qan aldıdılar. Bəli, 16 litr qan aldıdılar ki, uşaqda qanaxma var, qarşısını ala bilmir. İyi təsəvvür eləyin ki, bir dənə də deyim ki, orada deyirlər ki, uşağa daxili qanaxma verir. MRT olunmalıdır ki, bu hansı istiqamətdədir bu? Bunun qarşısını almaq lazımdır. Qarşısını almaq. İndi nə bizə imkan vermirlər uşağımızı götürək, başqa bir yerə aparaq. Deyirlər, bizdə də bu şərait yoxdur. Baş həkimi Mehriban Qaralovadır. Getdim bunun yanına da mən o vəziyyətdə mən Allah heç bir atıya o günü qismət eləməsin. Mən nə vəziyyətdə idimsə. Mənim halım yoxdur. Getdilər bunun yanına ki, uşağımızı verin çıxardaq bir dənə. Gedək görədim bunun özəl bir yer aparaq. Bunun görə qanaxma hardan bunu qarşısın. Deməli hadisəni mən belə təxmin eləyirəm. Belə də olubdur 100%. Uşağa iynə vurublar. Uşaq özündən gedib. İndi nə iynə vurublar? Gücü həddən, doza həddindən çox olubdur. Uşaq özündən gedəndə bu körpəsin hansı yollansa qutarıblar. Burada cərrah da iştirak edib hadisədə. Bu cərrahı da çağırıblar. Adil Nəsibov adlı bir cərrah olubdur. Deməli əməliyyatı da düz eləməyiblər. Əməliyyatı düz eləməyiblər. Bu körpədə daxilə qanaxma verib. Hadisə baş verir, aləm qarışıb bir-birinə. Gecənin bir aləmidir. 19-undan 20-sinə keçən gecədir. 12-də bu il 2021, aprelin 19-unda oldu bu hadisə. Harca oturmuşuq, hamımız gözləyirik bu vəziyyətin. Həyəcanla gözləyirik. İki nəfər gəldi, mənə dedilər ki, həkimdir. Dedilər, bu evladının yoxlamaq üçün gəlibdir. Başqa poliklinikadan dəvət olunub. Mən qaçdım bir ata kimi bunun qarşısına. Kim nə məsələdir, nə olubdur, mənim evladım haqqında bir məlumat. Dedi, dayı, bizim dedi çəkilişimiz var. Dedi, çəkiliş var ki, onu yoxlamışıq ki, uşağın daxilinə verir qanaxma. Deməli, oradan 16 litr qan alınır, qan vurulur uşağın daxilinə. Daxilə gedir qanaxma. Ondan sonra təzdən bu həmən əməliyyat edən cərrahı bir də çağırdılar. Çağırıblar gecə yarıb. Bax, belə bir müəmma ilə uşağın 20-sində bizə dedilər, uşağınız dünyasını dəyişibdir. Uşağınız dünyasını dəyişib. Uşaq evladımızı gətdik, dəfn elədik. Dəfn eləndən sonra təsəvvür eləyin ki, burada iki adam var da. Kamal Atakişiyev adı, ginekoloq. Gün bu əməliyyatda iştirak eləyib, uşağın ölümünə səbəb olur. İkinci, Adil Nəsibovdur, cərrah. Bunlar ucə bizə təsəvvür eləyən bir başsağlığı verməkdən bizə pul təklif verir ki, şikayətçi olmamağa görə. Abşeron mərkəzi, Abşeron prokurorluğu aparır işi. Məni 4 ay uzandı bu söhbət. Yeri, yersiz uzatdılar. Süfdə mən vəziyyəti danışanda mənə qayıtdılar ki, işiniz araşdırılacaqdır. Mən, bəli, görsənir burada açıq cinayət tərkibi olması haqqında. Ki, müstəntiq deyir ki, dayı, bilirik. Bizim də məlumatımız olubdur. Dördüncü aradan keçəndən sonra səhv eləmirəcə, 4 ayın tamamında məni dəvət elədilər orakin, bəs işə xitam verildi. Mən dəhşətə gəldim prosu. İndi onun əsasın öz məhkəmə tibbi ekspertizası ilə həkim arasında həll olundu bu söhbət. Həll olunandan sonra indi bunu da əsas götürdülər. Yəni mən ata da bundan barışa bilmirəm. Bunun iki körpəsi var. Biri bizdədir, o anadan olan körpə bizdədir. Körpə bizə, o hələ həyatı başa düşmür. Ən böyük zülüm onun bir 4 yaşında bir qızı var. Sizi inandırım, günü bu gün də onu, o uşaq anasını axtarır. Bizə gəlir, bizə gələn deyə axtarır ki, bəlkə anam buradadır. Orada gedəndə anladırlar ki, baban gildədir, bura gələndə biz deyir, bax, belə bir çətin vəziyyət, bu boyda haqsızlıq olmaz, mən... Vallahi nə deyim, rəsəblərim də pozulub, mənim bu haqsız. İndi evladım ölümü bir yandan qalıb bir tərəfdə. Mən bax, bu haqsızlıq ucu məni, nətər ucu infarkt olmaq dərəcəsinə gəlmişim. Bugünkü günə qədər bütün orqanlara dəfələrlə, bir neçə dəfələrlə ölkəmizin prezidentinə müraciət elədim. Mehriban xanım Əliyevaya, ondan Ədliyyə Nazirliyinə, Daxili İşlər Nazirliyinə, ondan Milli Məclisin sədrinə, Milli Məclisin deputatlarına, bir də onu da qeyd edib. Axırda
Bizim Laçın rayonu üzrə deputatımız Mahar Abbaszadənin online görüşüm oldu mənim. Online görüşüm oldu. Mən vəziyyətimi danışandı. İndi bu savadlı insandır. Baxdı ki, mənim sözümdə həqiqət var. Dedim ki, mənim evladımın yersiz yerə qanını batırırlar. Mənim evladımın işini istintaka qaytarın. Söz verdi mənə. Götürüb bu müraciət elədi. Baş prokurorluğa kim bu iş istintaka qaytarırsın. İndi o günlər baxıram ki, yenə təzdən bana məktub gəlib ki, yox, həkimin verdiyi rəy hansı formada verir? Özləri bilir, öz Allahları bilir. Verdiyi rəyə səs gətirirlər, yenə istintaka qaytarmasa mane olurlar. Mən də dərdimi bilmirəm. Kimə deyim? Nətər deyim? Bir neçə dövlət kanallarına müraciət elədim. Real TV-yə, ondan sonra Space, Xəzər TV-nin WhatsApp nömrəsinə yazdım. Zar Bəxşəliyevin bir nömrə qoymuşdu, ona qeyd elədim. Baxılacaqdı, bu işə baxılacaqdı. Örtbat, gene elə, məsələn, siz, gene ümidim, gene siz oldu gün, siz bəlkə çəkiliş eləyəsiniz ki, bu haqsızlığa kimsə baxa. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.